Rusiyanın mədəni paytaxtı sayılan Sankt-Peterburqda yerləşən etnoqrafiya muzeyində Azərbaycan dekorativ tətbiqi sənət nümunələrinin sərgisi keçirilir. Taleyin saplarını xalçaya toxuyarkən Adi ilə düzənlənən sərgidə 100-dən çox eksponat təqdim olunur. Milli naxışlarla işlənmiş xalçalarımızın möcüzəli koloriti isə həznəvi ziyarətçiləri də öz təsir altına salır. Я абсолютно, я надеюсь, что наши посетители также не только эксперты. Уверен, что и аналогично с выставочной, пришедшие посетители тоже почувствуют волшебство представленной экспозиции. Представленные образцы документов объединяют людей. Они дают нам силу и вдохновение. Стоя рядом с этими кольцами, понимаешь, что ты любим. В этом смысле этот волшебный мир отражает доброту, щедрость и веру в будущее. Это мир семьи, это порядок в доме, İ və bu nəcillik na buduşçe. Təqdimat Azərbaycan Milli Xalça Muzeyi ilə birlikdə hazırlanıb. Ekspozisiya Rusiya muzeyində saxlanan xalçalar və tətbiqi sənət nümunələri də daxil edilib. Sərginin açılışında çıxış edənlər isə Azərbaycan xalçalarının özünə məxsusluğundan və milli xalçacılıq sənətinin müasir inşaf mərhələsindən də danışdılar. Bu gün biz burda muzeylərimizin işçiləri tərəfindən görülən böyük və dərin işin şahidi olduq. Onlar birlikdə çalışaraq öz elm və biliklərindən istifadə edərək belə bir gözəl sərgini ərsiyə gətiriblər. Burda Azərbaycan xalça elementləri tam və təfərrüatlı təsvir olunub. Bundan başqa birgə əmək nəticəsində həm də gözəl katalog yaradılıb ki, burada da bütün ekspozisiya tam təsvir edilib. Qeyd etdik ki, sərginin açılış mərasimində iki muzeyin əməkdaşlığının nəticəsi olaraq hazırlanmış, taliyin saplarını xalçaya toxuyarkən adlı kataloqun təqdimatı da keçirildi. Tədbir konsert proqramı ilə sona çatdı. Sərgi isə may ayının 5-inə kimi davam edəcək. игбал рустамов реал телевизиясының «Русия бюросы санкт петербург